mən uşaqkən Nə qəmim vardı, nə dərdim mən uşaqkən Həyatım ağıl tək təsəvvür edərdim İllər ötdü isə kədər qəm gətirərmiş adama 11 il dəymədi illər sonra heç bir salama Neçə oğlan, neçə qız vardı məktəbdə ama Birini görmək üçün dərsə gedərdim Mən uşaqkən Nə qəmim vardı, nə dərdim mən uşaqkən Həyatın ağıl tək təsəvvür edərdim Mən uşaqkən Nə qəmim vardı, nə dərdim mən uşaqkən Həyatın ağıl tək təsəvvür edərdim Yaşar Tovuzlu təqdim edir. Yaşar Tozlu'da.